Yenə Offroad Azərbaycan İdman Klubu ilə yolsuzluqların fəthinə yollanırıq. Səfərdən əvvəl klub qarşısında hazırlıq işləri və kiçik briefing keçirilir. Baxmayaraq ki, burada hamı işinin professionalıdır, amma lazımı tapşırıqlar olmalıdır. Artıq havalar istiləşib, təbiət bir başqa cür gözəldir. Bu gözəl gündə isə istiqamətimiz Şabran rayonunadır. Keçilməz yollar Offroad avtomobillərinin qarşısında aciz qalacaq. Offroad ekstremini birgə yaşayaq.